Sil xəbərlərə 100% təbii doğma çay Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hörmətli izləyicilər, Qarabağın Rusiya sülh məramlarının nəzarəti altında olan ərazilərimizdə Ermənilərin təxribatçı hücumları sarsıtmaktadır. Separatsiya rejiminin tər töküntüləri əskərləri imza dəşi açır, qarşıdurma yaratmağa çalışırlar. Sülh yaratma funksiyasını öz üzərinə götürən Qarabağdakı Rus sülh məramları isə nəinki buna reaksiya verir, əksinə onların təxribatçı əməllərinin genişlənməsinə göz yumurlar. Xüsusən də Ermənistan baş naziri Nikol Paşinyanın Qarabağın Azərbaycan torpağı olduğunu təsdiq etməməsi Kəndində qalan qondarma qurumun 4 ögündülləri ilə İrəvan arasında gərginlik yaradıb. Erməni medianın yaydığı xəbərlərə görə separatçılar Xan kəndində qiyamı hazırlayışırlar və bu qiyamın arxasında separatçı rejiminin keçmiş funksionerləri dayanır. Qara Para qəzeti yazır ki, qondarma dalı Qarabağ Respublikasının keçmiş funksionerlərindən olan Qarabağda qanunsuz formalaşdırılmış hərbi birləşmənin sabik komandiri Sanvel Babayan ərazidə kütləvi etiraz aksiyaları həyata keçirməyə çalışır. Erməni qəzeti yazır ki ki hədəf 2018-ci ildə Xankəndində yaşanan inqilabı ssenarinin təkrarlanmasıdır. Separatçıların lideri Araykar Tunyanın ərazidə hərbi vəziyyət dövründə söz azadlığının məhdudlaşdırılması ilə bağlı son qərarları Rusiya sülh məramlarının təklifi ilə qəbul edilib. Məqsəd də daxili gərginliyin qarşısını almaqdır. Yeri gəlmişlər, Babayanın mümkün ssenarisini reallaşdırmaqda Erməni Milli Federasiyası Daşnaqsüdyun partiyası da yardımçı ola bilər. Bundan əvvəl onların nümayəndəsi İşxan Saqətelyan deyib ki, onun partiyası hökumətin hakimiyyətdən kənara çıxarılması məqsədi ilə yeni mübarizəyə başlayır. Saqətelyan Azərbaycan da imzalanacaq istənilən sənədin etibarsız olacağına göstərmək üçün Ermənistanda və Qarabağda kütləvi aksiyalara çağıryıb. Bununla belə o aksiyaların konkret tarixləri barədə heç nə deməyib. Bu hakim aksiyyə... İtaət başqa seçim qoymur. Ya təslim olmaq, ya da vətən oğlunda mübarizə aparmaq lazımdır. Mən zoraqə hərəkətlərə çağırmıram, amma qiyam, xalqı əsir etmiş hökumətə qarşı xalqın itayətsizliyi və müqəddəs hüququdur. Separatçılar Qarabağda təhribat hücumlarını həqiqətən intensivləşdirib. Buna yanaşı Rusiya sülh məramlarından müşayyəti ilə yenidən silah sursat daşınmasına cəhdlər edilir. Prezident İlham Əliyevin təslim olmaq və amnistiyadan yararlanmaq imkanı ilə bağlı son çağırışından imtina edən separatçıların Erməni əhali Azərbaycan tərkibində yaşamaq istəmir görüntüsü yaratmaq məqsədi ilə təxribatlar törədəcəyi, Qarabağda toqquşmalar yaradacağı ehtimalı böyükdür, lakin bu onların xilasına imkan verməyəcək. Səbəratçılar bütün variantları düşünür, müzakirə edirlər. İrravunk qəzeti yazır ki, Xankəndində erməni əhalisi arasında hər şeyin sona çatdığı əhval-ruhiyyəsi var. 3 ssenari üzərində müzakirə aparılır. Birincisi Əliyevin tələbinə qəbul etmək və anlaşmaq. Buna müvəqqəti hər yolu kimi baxılır və anlayırlar ki, maksimum 1 ildən sonra lərin hamsı ərazini tərk edə bilər. İkincisi, bütün təklifləri rədd etmək və müharibəyə hazırlaşmaq. Üçüncüsü, Qarabağı tamamilə tərk etmək. İrancın yazır ki, az da olsa ikinci variant haqqında müzakirələr gedir, lakin bu çox ümidsiz görünür. Ermənistanda başqınyanın bəyanatına qarşı çoxminlik etiraz mitinqi keçirildi mi? Mövcud vəziyyət 1988-ci illər kimidir. Qarabağda nə qədər mermi, silah-sursat, hərbi texnika, döyüşə biləcək canlı qüvvə var? Bu suallar reallığın danışanlarla tərsin mütənasib olduğunu deməyə əsas verir. Məsəl üçün hərbi müstəvidə mübarizə başlandı. Necə gün duruş gətirə biləcəklər? 1-2 günlük döyüşdən sonra silah-sursatda edəcək. Nəşir separatçılara vəziyyətdən çıxmaq üçün təklif verir. Bu başqa ölkənin nəzarətinə keçməkdir. Təbii ki, həmin ölkə Ermənistan deyil. Bu İran və Rusiya ola bilər. İranın bu işin altına girəcəyi ehtimalı azdır o baxımdan Rusiya bəlkə nələr səriyə bilər. Bu dırnaq arasız çıxış yolları Ermənlilərin təxəyyülünün məhsuludur və hər kəs anlayır ki, mövcud şərtlərdə separatçılar nə döyüşmək, nə də başqa bir ölkə xilas edə bilməyəcək yeganə yolu Bakıya təslim olmaqdır. Paşinyan İran'da keçirilən forumda deyib ki, yetdik 20 Ermənistan üçün xarici siyasətdə manevar sahəsi və imkanları daralır. O bunu deyərkən Ukrayna mövzusunu əsas gətirsə də, Ermənistanın xarici siyasətdəki başlıca probleminin məhz Azərbaycanla münasibətlər və Qarabağ mövzusu olduğu şübhəsizdir. Məcəlonda deyicə başınyan Azərbaycanla razılıq əldə olunması istiqamətində Qərbin İrəvana təzyiqini getdikcə daha çox hiss etməyə başlayır. Məsələn, Avropa İttifaqı prezidenti Şarl Mişel son bəyanatında Qarabağdakı Erməniləri keçmiş Dağlı Qarabağ Respublikasından erməni sakinləri adlandırıp. Əvvəllər Qarabağ Erməniləri bu cür aşağılanmırdı. Amerika Dövlət Departamentindən isə Prezident İlham Əliyevin Qarabağdakı qondarma qurumun başçılarına amnistiya verilməsinin mümkünlüyü barədə bəyanatını yüksək qiymətləndirdiyini bildirib. Göründüyü kimi hər iki mərkəzin mövqeyində Qarabağdakı Ermənlilərə hansısa beynəlxalq təminat vəsaiti barədə bir kəlmə belə deyilmir. Demək olar ki, təkcə bu iki fakt və yanaşma Qərbim birmənalı olaraq Azərbaycanın ərazi bütövlüyünü sual altına almadığını və Qarabağdakı Ermənlilərin taleyinin də Azərbaycanın suverenliyi çərçivəsində həll edilməsini qəbul ettiyinin göstərilsiz sayılır. Təbii ki, bütün bunları Paşinyan hakimiyyəti də görür və anlayır. Onun bu gün xarici siyasətdə manevr imkanlarımız daralır deməsinin arxasında həm də bu amil durur. Ancaq digər yandan daxili siyasətdəki problemlər, revanşist qüvvələrin və diasporanın təzyiqləri, Erməni direktoratının radikallaşması qorxusu Paşinyana mümkün qədər vaxt uzatmağa, prosesi süründürməyə vadar eləyir. Sülh müqaviləsinin imzalanması prosesini uzatmaq, bu sənədi imzalamamaq üçün Paş Dünyanın ən böyük yeganə kozorsa Qara Qabağdakı Ermənlilərə beynəlxalq təhlükəsizlik təminatı tələbidir. Ermənistan baş naziri yaxşı bilir ki, Azərbaycan geri çəkilməyəcək və hər hansı beynəlxalq təminatdan söhbət gedə bilməz. Buna baxmayaraq tələbində durur və prosesi uzadır. Özü də bilə bilər ki, bu süründürməçiliyi istənilən an Azərbaycanın səbrini daşıra və Xankəndində xüsusi əməliyyat keçirməsinə zəmin yarada bilər. Necə ki Azərbaycan prezidenti Laçında Dulayisi ilə bunun anonsunu verib. Bəs Paşinyan nə ümid edir? ve neye göz Barselonadadır ki, nə qədər paradoksal görünsə də, Xankəndinə Azərbaycanın xüsusi əməliyyat keçirməsində az qala bizim qədər də Paşinyan hakimiyyəti maraqlı görünür. Çünki Azərbaycan tərəfindən hərbi güc tətbiq ediləcəyi və separatçılar təhlil olunacağı təqdirdə artıq heç kim Paşinyanın sadqınlıqda ehtimam edə bilməyəcək. Çoxları Paşinyanı hər nə qədər siyasi cəhətdən səbatsız və naşizab etsələr də, Ermənistanın baş naziri 44 günlük mübaribədən özü və öz hakimiyyəti üçün lazım olan bəzi doğru nəticələri çıxarıb. O gördü ki, rəjəmiyyəti və onun rəqibləri Başinyanın real müharibəni uduzduğuna görə yox, daha çox 9 Noyabr sazişini kapitulyasiyanı imzaladığına görə ittiham elədi. Başnazirin canında qalan bu qorxu indi də ona tarixi yükü olan sülh müqaviləsini imzalamğa imkan vermir. O bilir ki, söz gedən sənədi imzalayacağı təqdirdə böyük yükün altına girəcək, növbəti dəvətsatqın elan olunacaq və yenə hakimiyyətinə böyük təhlükə yaranacaq. Azərbaycanın Xan kəndində nəticəsi əvvəlcədən bəlli olan əməliyyat keçiriləcəyi təqdirdəsə, Erməni cəmiyyətinin gözündə Paşinyandan başqa hər kəs günahkar olacaq. Aqressiv Azərbaycan, satqın Rusiya sömüramızı, iküzlü Qərb düşməni Türkiyə və s. Beləliklə diləniş göstərən Paşinyan həm qərbin təzyiqləri, həm də daxili aqressiv elektorat qarşısında özünü ağa çıxarmış olacağını düşünür. Bütün bunlar ona deməyə əsas verir ki, Paşinyan hakimiyyəti son ana kimi Qarabağdakı Ermənlərin təhlükəsizliyinə beyinəxaq təminat verilməyəcək heçə də bəhanəsindən əl çəkməyəcək və zülm müqaviləsini imzalamaqdan yayınacaq. Bu isə deməkdir ki, hancəndə əməliyyatın addım səsləri daha aydın eşidilməyə başlayır. Jurnalist Elçin Aloğlu deyir ki, Ali Başkomandanın məlum açıqlaması heç də təsadüfə deyil. Ümumiyyətlə Ali Başkomandan Ermənistan rəhbərliyindən fərqli olaraq emosional və düşünülməmiş açıqlamalar vermir, onun hər sözü sonradan reallaşır. Bu baxımdan Ali Başkomandanın Laçında verdiyi açıqlama və mesaj birbaşa Ermənistan rəhbərliyinə istiqamətlənib. Bu həm də Ermənistanın hava adarlarına yönəlib. Azərbaycanın səbri hədsiz və hüdudsuz deyil. Səbir bir qədər mənəvi məsələdir, faktiki və ya praqmatik məsələsə ondan ibarət deyil ki, Azərbaycan rəhbərliyi dəfələrlənə ölkə vətəndaşlarının təhlükəsizliyi və yaşam hüququ təminadının Qarabağdakı erməni separatçıları tərəfindən hədəf alındığını bildirib. Onlar sürətlə olaraq hərbçilərimizi, dinç vətəndaşlarımızı nişangaha götürürlər, təhribatlar törədirlər. Onlar Azərbaycan vətəndaşları deyillər, Ermənistan pasportunu daşıyırlar. Azərbaycan ərazisində kompakt yaşayan Ermənistan vətəndaşları Azərbaycanın mərkəzi hakimiyyəti ilə yanaşı beynəlxalq hüquqa qarşı çıxırlar. Aşkar formada separatizmlə məşğuldular, bunun da bir sonu olmalıdır. Məsə səbəblərdən Azərbaycan rəhbəri bildirib ki, bizim sıravi Qarabağlı ermənilərlə işimiz yoxdur. Bizim işimiz onları girov və canlı ispər kimi saxlayan və istifadə edən, separatizm və terrorizm ilə məşğul olan şəxslərləndir. Əgər onların liderləri Rayqardunyyan, Bakosakyan, Ruben Vardanyan və digərləri düşünürlərsə ki, fəaliyyətləri nəzərimizdən qaçar və bu fəaliyyətləri hüquqla tənzimlənməyəcək, yanılırlar. Onlar yaratdıqları absurd strukturları ləğv edəmlədilər. Biri özünə prezident, digəri spiker, digəri özünü iqtisadiyyat naziri adlandırır. Başqa biri ombudsman və s. Bunların hamısı absurd teatr təsiri bağışlayır, çünki Xocalı keçən Ağdərəxankəndə kiçik bir rayon boydadır. İndi bu kiçik rayonda yaşayanlar özlərini dövlət sayırlar. Azərbaycan bununla barışmayacaq. Ermənistan əlindən gələn elədir ki, sülh prosesi baş tutmasın, danışıqlar zərdur olur olsun. Dialoq bizim üçün məqsəddir. Azərbaycanın məqsədi odur ki, Cənubi Qafqazda sülh və sabitlik bərqərar olsun. Bizim üçün məqsəd olan danışıqlar Ermənistan üçün vasitədir. Yəni Ermənistan danışıqlardan istifadə elərək problemlərin həllini mümkün qədər uzatmağa çalışır. Prezidentin açıqdakı mesajlarının kökündə də bu anlamlı dayanır. Belədirsə bəs Ermənistan baş naziri Nikol Paşinyan niyə Qarabağ Azərbaycan ərazisi kimi tanıdığını, anklavların da qaytarılacağına dedi? Özümüzü aldatmayaq ki, Paşinyan bunları deyibsə Ermənistan Azərbaycan qarşı ərazi iddiaları ilə əl çəkib. Paşinyan hiyləgər tərpənib. Ermənistanda indiyə qədərki iktidarlar Petrosyan, Köçəryan və Sarkisyan Azərbaycan qarşı açıq ərazi iddiaları ilə çıxış edirdilər. Onlar bildirirdilər ki, Qarabağlı ermənilərin gələcək müqəddəratlarını təyin eləmək hüququ var. Onlar aidicə dövlətdir. Ətrafdakı rayonlar

Paşinyan zəiləcərlə dərbənib. Paşinyan Ermənistanın keçmiş rəhbərlərinin tezislərini təkrarlamır. O, Azərbaycanla münaqişəni ərazi dialarından Qarabağlı Ermənlərin təhrikəsizliyi və hüquqlarının təminatı müstəvisinə keçirməyə çalışır. Paşinyan bunu Rusiyanın sifarişi ilə eləyir. Rusiyanın da marağı bəllidir. Paşinyan Qarabağlı Ermənlərin təhrikəsizliyi və hüquqlarının təminatı üçün beynəlxalq mexanizmlə danışanda Fransız, Holland, Yapon, Vyetnamlı hərbçiləri nəzərdə tutmur. Yaxşı bilir ki, Azərbaycan əcnəbi hərbi kontingenti öz ərazisinə buraxır deil Paşinyan Rusiya sülhməramlarının nəzərdə tutur. Zədi onlar 2025-ci ilədək Azərbaycan ərazisindədir. Paşinyan bildirmə istəyir ki, Azərbaycanın ərazi bütövlüyünü tanıyırlar, amma Qarabağlı Ermənlərinin hüquq və təhərük azadlığının təminatı ayrı məsələdir. Status deməsə də bu sözü ona etibarlıyır. Güya Paşinyan öz aləmində Azərbaycana qarşı qurduğu tələb budur. Xəbərləri 100% təbii, doğmaçay, azərçay təqdim etdi.